Sizce bir ekspert olarak bunu necə qiymətləndirirsiniz? Müsbət mənada hər hansısa bir dəyişikliyi biz gözləyək, dövlət qeydiyyat nişanının təmin olunandan sonra mopedlərdə, yoxsa elə olduğu kimi də qalacaq bu problem? Mopedlərə dövlət nömrə nişanı veriləndən sonra ən azı mopedi sürən şəxslərdə məsuliyyət yaranacaq. Aha. Onlar artıq biləcəklər ki, sadəcə moped sürmürlər, yol hərəkəti iştirakçısı deyillər. Onlar həm də məsuliyyət daşıyırlar və hər hansı bir onların ucubatından baş verən qəzaya görə də deməli hətta cinayət məsuliyyəti də daşıyırlar. Onları arayıb axtarmaq, tapmaq çətin olmayacaq. Bəli. Həmçinin dövlət nömrə nişanı veriləndən sonra mopedlərə, demək artıq burada mopedlərin sığortalanması məsələsi də meydana çıxacaq. Aha. Və bu zaman qəza baş verən zaman qarşı tərəfin sığorta ödənişləri də həyata keçiriləcək. Aha. Bu tərəfdən bu müsbət addımdır. Olmaya bilərdi. Mopedlərə nömrə almaq zəruriyyətinə gəlib çıxmaya bilərdik. Bəs nə olsaydı belə olardı? Qaydalara riayət edilsəydi, moped sürən şəxslər yolun sağ istiqamətində hərəkət eləsəydilər, deməli, mopedin ön farasını, qabarit işığını yandırsaydılar, gecə də gündüz də mopedlər yüksək sürətlə hərəkət edirlər. Həm də niyə artıq bu zərurət yaradır? Əvvəlki mopedlərin mühərrik həcmi 50 kub santimetrə qədər idi. 50 kub santimetr idi maksimum mopedlər. Amma müasir istehsal olunan mopedlərin mühərrik həcmi 50 kub santimetr olsa da, aha, sürəti 120 kilometrə qədər gəlib çatır. Bəli, bəli, tam razıyam. Çünki yəni, müasir motor gücü çoxdur. Aha. Motor həcmi kiçik olsa da, motor gücü çoxdur və çox sürətlə gedə bilir. Moped idarə edən şəxslər də yollarda elə 120 ilə sürürlər bu mopedləri. Mən özüm onun deməli şahidi olmuşam. Özüm Heydər Əliyev prospektində, aeroport istiqamətində gecə saatlarında deməli hardasa 90 sürətlə hərəkət edirdim. Deməli yolun solunla. Yəqin sürət həddi dəyişdirilməmişdən qabaq. Hə, bir də gördüm ki, arxadan belə siqnal gəlir. Kimsə düt-düt deyir. Aha. Mopeddi. Mopeddi, farasını da yandırmayıb. Yol ver gəlir. Deməli mən 90-dan gedirəm. Bu da arxadan mənə siqnal eləyir ki, sən mənə yol ver, mən sürüm gedim. Eldəniz mənim, çox gözəl məqama toxundunuz. 90 kilometr maksimal, 90 kilometr saat sürət, maksimal sürət həddi müəyyən olmub yolda. Və arxadan fərq eləmir, bir moped gəlir, avtomobil gəlir. Gəlir. Saatda 110 ilə, 120 ilə moped gəlir. Yəni, deyir ki, mənə yol ver, mən getməliyəm, yolun solunla. Yəni, niyə də? Qabarit işıqları yoxdur, yanmır, qaranlıqdır, saat, gecə saatlardır. Bax, belə adamlara görə, belə şəxslərə görə, belə məsuliyyətsiz insanlara görə, mopedlərə artıq nömrə nişanı verilməsi zərurəti yaranır. Və əlbəttə ki, sürücülük vəsiqəsi də tələb olunacaq yəqin ki, moped sürücülərindən. Əlbəttə ki, get oxu, sürücülük vəsiqəyi al. İndi qanunda əslində bu var, mopedlərin sürücülük vəsiqəsi. Bax, bizim sürücülük vəsiqəmizdə də bu göstərilib, burada qeyd olunur. Deməli, bax, A1 və A. A. A, mühərrik həcmi 50 kub santimetrdən olan mopedlərə və A1-dəki kilovatla burada hesablanır. 125 kilovat, 11 kilovat olan və mühərrik həcmi 125 kub santimetr olan skuterlər. Skuterlər. Elektroskuterlərə də bəli, bu sürücülük vəsiqəsi verilir. Əlbəttə, əgər bir şəxs nəqliyyat vasitəsi ilə yola çıxırsa, xüsusilə də risk daşıyan nəqliyyat vasitəsidir bu. Heç bir qoruma elementi yoxdur orada. Avtomobildə qoruma elementləri var, avtomobilin gövdəsi var, filan qapılar, nə isə var. Amma bəli, skuterdə, motosikldə bu yoxdur axı. Burada həm də bilirsiniz, o mopedi, skuteri sürən insanların özlərinin fərdi məsuliyyətsizliyindən də gedir söhbət ki, yola çıxırsansa, başda dəbilqən olmalıdır şlemin. Gecə sürürsənsə, ön və arxa faraların olmalıdır. Bir çox hallarda olmur, təəssüflər olsun ki, olmur. Ümumiyyətlə, bu moped sürəndə o dəbilqəni taxmırlar. Gecə saatlarında o skuterlə yola çıxırlar. İndi elektrosamokatlar biz görürük hətta. Bəli, bəli. Yola çıxırlar, faraları yoxdur, onların qabarit işığı yoxdur. Sual meydana çıxa bilər ki, əgər mopedlərə nömrə verirsinizsə, velosipedlərə də verməlisiniz. Yox, əlbəttə. Axı, velosiped o sürətlə hərəkət eləmir. İki ayaqdır da onun tərəfindən. Velosiped o sürətlə hərəkət eləmir. Velosiped, deməli, yolda avtomobillərlə yarışmır. Saatda 80-lə, 100-lə... Bu praktiki getmir. Də mümkün deyil. Və velosipeddən sənə yıxılarkən ağır ölümcül zədə almaq ehtimalı azdır. Velosiped yarışlarında dağ-dərə yerlərdə, misal üçün, haradasa... Əlbəttə. Çox sürətli yerlərdə orada, hə, ola risk var. Amma yenə də velosipedçilər də bilməlidirlər ki, avtomobil yoluna çıxıblarsa, bəli, yenə də yolun sağ zolağı ilə sürməlidirlər. Sol zolaqla velosiped sürməyə qadağandır, zərurət yoxdursa. Bir də ki, avtomobil yolunda üstünlük sürücünündür, avtomobilindir.
Bəli, avtomobil gedən yerlə velosiped gedə bilər. Qanuni olaraq ixtiyarı var velosiped sürücüsünün. Lakin bilməlidir ki, avtomobil yolunda deməli əsas yol avtomobilindir, avtomobil sürücüsündür. Velosipedçinin deyil. Velosipedçi yol verməlidir avtomobilçiyə. Əlbəttə, çünki bu avtomobil yoludur, elə adından da görünür. Bəli. Eyni zamanda bu piyadalara da aiddir ki, piyada zolağından keçirsinizsə fərq eləmir. Belə olan halda siz avtomobil zolağının, avtomobil yolundan daha doğrusu keçirsiniz. Bu zebra kimi tanıdığımız eyni səviyyəli piyada keçidindən. Yoxsa özlərini bəziləri elə atır ki yola. İnanın, mən dünən təxminən belə bir halla qarşılaşdım ki, iki cavan oğlandı Atatürk parkının içindən belə deyə də parkda gəziblər. Oradan yolu keçmək istəyirlər üzü bu tərəfə. Və yolu özünü elə atır ki, sanki mən dayanıb onu gözləməliyəm. 90, daha doğrusu 60 km saat sürətlə gələn avtomobil birdən-birə necə əyləci basıb dayansın ki, sən keçəsən. Siz birdən-birə əyləci basacaqsınız, amma avtomobil dayanmayacaq. Dayanmayacaq və qəza baş verəcək. Nə qədər çox güclü reaksiyalı sürücü olsa belə, qəfil. Əyləcə siz bassanız, məlumdur ki, orada ən azı 10 metr sürüşəcək. Ən azı 10 metr. Əlbəttə ki. Təkərlərin belə qaydasında olsa, əyləc sistemin super olsa, saatdə 60 km-dən gəlsənsə, 10 metr yəni bu sürüşmə ehtimalı böyükdür. Əlbəttə ki, hətta quru havada belə. Hörmətli dinləyicilər, verilişimizin sponsoru Radius Avtomobil Təkər Mərkəzdir. Elə təkərlərdən söz düşmüşkən bir məqamı da deyim ki, avtomobilinizin təkərinin təzə olması eyni zamanda ani tormozlama vaxtında da avtomobilinizin normal şəkildə, balanslı şəkildə dayanmasını təmin edən əsas elementlərdən biridir. Biz mühərrikə sürətlər qutusuna fikir veririk, amma bir çox hallarda təkər məsələsində biraz səhlənkar yanaşırıq ki, filan qədər qiyməti var təkərin, niyə gedək alaq? Onu da deyim ki, Radius Avtomobil Təkər Mərkəzində mütəmadi olaraq təkərlərə endirimlər də tətbiq olunur. Bundan da yararlana bilərsiniz. Təbii ki, Radius Avtomobil Təkər Mərkəzinin rəsmi saytından siz bu məlumatları daha dəqiq şəkildə əldə edə biləcəksiniz. Və onu da qeyd edeyim ki, Radius Avtomobil Təkər Mərkəzi Azərbaycanda avtomobil təkər mədəniyyətini yenidən formalaşdıran, o cümlədən beynəlxalq ambisiyalara sahib Azərbaycan brendidir. Həm də bütün avtomobil markalarına xitab edən müxtəlif siniflər üzrə avtomobil təkərlərinin pərakəndə satış və ya xidmət mərkəzidir. Bir məqamı da deyim ki, təkər mərkəzlər şəbəkəsi olaraq düşünülmüş biznes konsepsiyasıdır. Odur ki, avtomobilinizə təkər lazımdırsa, Radius Avtomobil Təkər Mərkəzinə yaxınlaşmağınızı tövsiyə edirik. İctimai nəqliyyatın növü olan taksilər və avtobuslarda hələ də müəyyən qədər qüsurlar qalmaqdadır ki, bunların da həll olunması məncə artıq zamana buraxılmaqdan da keçib, artıq özümüzdə bir dəyişiklik eləməliyik, müəyyən qurumlar olaraq və yaxud da sərnişinlər olaraq. Eldəniz müəllim, taksilərdə və avtobuslarda bugün üçün nəzərə çarpacaq qüsurlar, çatışmamazlıqlar hansılardır ki, siz bunu mütləq şəkildə düzəldilməsini və yaxud da normal səviyyəyə gətirilməsinin bir an öncə tərəfdarısınız? Biz bir müddətdir ki, bunu deyirik, elə sizin də efirdə demişik. Birincisi keyfiyyət, ikincisi təhlükəsizlik. Vətəndaş taksiyə əyləşəndə, ictimai nəqliyyatın avtobus segmentinə əyləşəndə, istər metroya əyləşəndə bilməlidir ki, o keyfiyyətli xidmət görəcək və mənzil başına təhlükəsiz gəlib sağ-salama çatacaq. Təəssüf ki, bugün bizim vətəndaşlarımız buna əmin deyirlər. Bəli. Hələ də taksilərdə Bakı şəhərini tanımayan, yol hərəkəti qaydalarını bilməyən, var, avtomobil idarə edə bilməyən insanlar var. Doğru dürüst tənzimləmənin yolları, hamı məlumdur ki, necədir? Qarşısına, deməli, dövlətin tələbini qoyursan, deməli, Nazirlər Kabinetinin qərarını qoyursan, taksi keyfiyyətli olmalıdır, təhlükəsiz olmalıdır. Və salam. Eldəniz müəllim, taksinin təhlükəsizliyi demişkən, təhlükəsizlik deyəndə biz sürücünün peşəkarlığını mı nəzərdə tuturuq əsas meyar olaraq, yoxsa avtomobilin özünün saz vəziyyətdə olmasını? Yəni, burada təhlükəsizlik biraz mücərrəd məsələdir. Yox, niyə? Təhlükəsizlik, bəli, ilk növbədə sürücünün profesionallığıdır. Ona görə də dövlətin tələblərində bu var ki, sürücünün yaşı 21-dən az olmamalıdır, sürücülü təcrübəsi də 2 ildən az olmamalıdır, çalışdığı ərazini tanımalıdır. Sürdüyü avtomobili idarə etməyi bacarmalıdır. Bax, bu təhlükəsizlikdir, peşəkarlıqdır. Bir sərnişini mənzil başından götürüb, digər mənzil başına sağ-salamat çatdırmaq. Necə ki, bugün
deməli, avtobus sürücüləri ki var, peşəkar sürücülərimiz Bakubasda çalışan. Bəli, var. Peşəkar sürücülər məsuliyyəti hiss eləyirlər. Uzun illərin sürücüləridir. Onlar bilir ki, insanla işləyirlər, sərnişin daşıyırlar. Amma bəziləri bilmir ha. O bilməyənlər də var. Mən bilməyənlər də var. Yəni Bakubasda yaxşı peşəkar təcrübəli sürücülər var. Var. Onu demək lazımdır. Təbii. Necə ki bu sürücü peşəkar sağ salamat səni aparıb evə çatdırır. Taksi sürücüsü də taksi sürücüsü də belə olmalıdır. Bakını tanımayan adam Bakıda necə taksi sürə bilər? Aydındır. Taksilərin, ümumiyyətlə taksidə istifadə olunan avtomobillərin texnikin sazlıq vəziyyəti də ümumiyyətlə bu ciddi sual doğuran məqamlardan biridir. Həm şəhər daxilində fəaliyyət göstərən taksilərin, həm də şəhərdən kənar, yəni şəhərlər arası, rayonlar arası fəaliyyət göstərən taksi avtomobillərinin texniki sazlığı böyük sual altındadır. Və dəfələrlə şahid olmuşuq ki, normal sürət həddində gedən avtomobilin təkər altından çıxıb. Mühərrikində hər hansısa bir problem baş verib, getdiyi yerdə avtomobil yanıb, yəni belə problemlər baş verir və qəza anında avtomobil iki yerə parçalanır, halbuki belə nəticə olmamalı idi. Bu kimi məqamlar var, bunlara mənə elə gəlir ki, aidiyyatı qurumlar müvafiq olaraq bu istiqamətlərə fokuslanmalıdırlar, köklənməlidirlər ki, bu problemlər həll olunsun. Necə ki, dövlət başçısı illər öncə qeyd eləmişdi və bu çıxış mənim hələ indiyə kimi yadımdadır. Demişdi ki, vətəndaşların komfortlu hərəkəti təmin olunmalıdır. Qurumlar bunu təmin eləməlidirlər. Bəli. Və dövlət büdcəsindən kifayət qədər vəsait də ayrıldı. Yeni avtobuslar gətirildi, müəyyən işlər görüldü, yol infrastrukturunun yaxşılaşdırılması üçün bunlar olundu və yekun nəticə olaraq qurumlar, aidiyyatı qurumlar bu məsələləri vaxtı-vaxtında qaydasına qoysaydılar və yaxud da bundan sonra heç olmasa qaydasına qoysalar, inanın ki, yollarda yol nəqliyyat hadisələrinin ağır fəsadlarından da canımız qurtarmış olar. Əslində, paytaxtımızda ictimai nəqliyyatın daha da səmərəli olması üçün geniş imkanlar var. Yəni, bunu etmək olardı. Vaxtında da etmək olardı. Artıq indi də aidiyyatı qurumlar bunu başlayıblar həyata keçirməyə. Nədənsə, zamanında bu kimi layihələr həyata keçirilmədi. Qaydaq avtobuslara. Avtobusların bugünkü rentabilliyi hansı səviyyədədir? Rentabilliyi, yəni gəlirliyi nəzərdə tutursa biz. Bəli. Yəni, o rentabilliyi... Çünki taksilər avtobusların bazarını bir növəlindən alba. Bu məqamda var. Onu tez-tez deyirlər. İnsanlar... razı deyiləm. İnsanlar maraqlı deyil avtobusda hərəkət eləməyə. Yo, avtobus yox da hərəkət eləsinlər. Avtobus var mı? Ay, sağ ol, bu da yaxşı məqamdır. Avtobus yoxdur. Mən ötən həftə ərzində də eşitdim ki, belə bir deməli rəsmi çıxışlar da var idi. Bizim mənim çox hörmət elədiyim rəsmi şəxslər var ki, onlar da bu çıxışları elədilər, eşitdim. Dedilər ki, taksilər avtobusların qazancını əlindən alırmı, ya avtobusa minəyi yoxdur, çünki taksi var. Avtobus yoxdur axı. Avtobus olsaydı taksiyə niyə minirəm ki mən? Yəni mən öz hamısını öz deməli təcrübəmdə deyirəm. Yəni inanmayanda hətta gəlsin sübut isbat edirəm ki yoxdur avtobus. Aha. Yoxdur. Bəs hardadır bu qədər avtobuslar? Ümumiyyətlə yoxdur. Yəni bu avtobus özəl daşıyıcı şirkətlər var ya avtobuslardan deməli. Onlara tutaq ki bir müsabiqə elan olunur. Onlar qalib gəlirlər. Məsəl üçün tutaq ki şərti deyəcəm də, 555 nömrəli avtobus marşrut verilir ona. Bəli. 555 nömrəli avtobusun marşrutun uzunluğu 30 kilometrdir də. Orada ən azı bir, deməli, 20 avtobus olmalıdır. Bəli. Həmin o özəl daşıyıcı reysə 7 dənə avtobus buraxır. Vəssalam. Yəni bu da sıxlığa gətirib çıxarır. Bu da insanların 45 dəqiqə dayanacaqda durub gözləməsinə gətirib çıxarır. Əlbəttə insan da işə gecikirsə, təbii ki oturub gözləməyəcək avtobusu. 45 dəqiqə bu adam nə gözləməlidir ki? O artıq ki tıxacdır, nədir? Onlar bəhanələrdir. Bəhanələrdir artıq. Yaxşı, avtobus yollarda öz effektini göstərmədi. O mənim maraqlandırmı, tıxacdır yoxsa yox. Mən 45 dəqiqə avtobus gözləyirəm. Eləz bəyəm, avtobus yollarda effektini göstərmədi. Əgər tıxacdan danışırıqsa, orada da avtomobillər saxlayır qanunsuz olaraq. Bir məsələ var da, əzizim. Avtobus zolağını biz çəkmişik. Bu o demək deyil ki, avtobus ancaq öz zolağı ilə hərəkət eləməlidir. Əgər sənin zolağın bağlıdırsa, çıx yolun solundan get də, kimsə sənə qadağan edib. Dəyişə bilər. Əlbəttə ki, yəni bunlar hamısı bəhanələrdir. Deyilir ki, avtobuslar niyə yoxdur? Çünki avtobus zolağı zəbt olunub, ona görə avtobus hərəkət eləyə bilmir. Bakıdakı avtobus zolaqları İstanbuldakı metrobus zolaqları kimi deyil, əzizim. Əlbəttə. Sadəcə boyadır.
Aha, boya bolu olur. Ağ keyfiyyatsız boyadır, çekmişsiniz onu ve deyirsiniz ki bu avtobus yoludur. Avtobus zolağı kimi o qeydiyyata alınıb, bəli. Amma avtobus zolağında orada kimsə tutaq ki yolu bağlayıbsa, sür soldan çıx get də. Sənə kimsə saxlayan var. Yox, əlbəttə ki. O ki qaldı tıxac məsələsində, bəli, tıxac var. Tıxaclı problemlərin həlli də var. Tıxaclar Bakıda xroniki həll deməli bir vəziyyətə gəlib çıxırdı. Hamı bilir ki, Bakının hansı yolunda saat neçədə tıxac olur. Onu hamı bilir. Məktəbli də bilir, uşaq. Məsəl üçün Ziya Bünyadov prospektində səhər açılandan axşama qədər tıxacdır. Ziya Bünyadovun da hansı ərazilərində məsəl üçün tıxac olur, Yusif Səfərovun hansı ərazilərində tıxac olur. Müxtəlif küçələr var ki, orada tıxaclar olur. Orada deməli vətəndaş oturub gözləyir 45 dəqiqə avtobusu. Düzdürmü? Deməli, burada nə etmək olar? Çox sadə həll yolları var da bunun. Dayanacaqda dayanıb insanlar gözləyirsə, sənin ekspres avtobusların olmalıdır, xabların. Bəli, bəli. Deməli, tıxac ocaqları ərazisində. Aha. Görürsən ki, tıxac yarandır, yəni bu gündə olacaq da tıxac. Avtobusun gəlib çıxa bilmir, xabdakı avtobusu bırax, dayanacaqda deyən sərnişinləri götürüb aparsın da. Yəni bunu uşaq da bilir, hamı bilir. Yəni bu bir dünya praktikasıdır ki, hər yerdə bu deməli tətbiq olunur. Tətbiq olunur. Mən özüm də bunun deməli mən 92-93-cü ildə Nəqliyyat Nazirliyi deyildi, amma Avtonəqliyyat müəssisəsi idi, o ümumi Nəqliyyat Nazirliyi tabi idi. Bəli. Və ictimai nəqliyyatın avtobusları da var idi, taksilər də var idi, orada çalışırdı. Belə force major hallar ola bilirdi, tıxaclar olmurdu, amma force major olanda ehtiyat avtobuslar var idi. Hə də avtobus xarab olurdu, əzizim. Bəli, avtobus xarab olub. Gəlib, misal üçün, tutaq ki, Əhmədlidən avtobus gəlməlidir 28 may ərazisinə. Əhmədlidən gələndə, deməli 8 noyabr prospekti, o vaxt Raboşi prospekti. Bəli, nasazlıq yaranıb, orada yaranıb, xarab olub. Oradan ekspres avtobus yaxınlıqdakı qarajdan göndərilirdi. Avtobus gedirdi, dayanacaqdakı sərnişinləri və yaxud da ki, avtobusdakı sərnişinləri götürürdü, aparıb mənzil başına çatdırırdı. Aha. Yəni bu 2x2 4-dür də. Yəni bunu 2 üstəkəl 2-ni 5 deyə bilərsən, amma 2x2 4-dür. Bu bəli. Bunun heç belə ispata da ehtiyacı olmayan məsələlərdir. Bunu hər kəs bilir. Aha. Bunu nəqliyyat sektorunda işləməyənlər də bilir, hamı bilir. Bunu eləmək bəyəm çətindir ki, avtobus olmadığına görə insanlar taksilərə üstünlük verir. Taksilər də artanda avtomobillər çoxalır. Avtomobillər çoxalanda deməli bacarıqsız, səriştəsiz sürücülər çoxalır. Belə sürücülər çoxalanda qəzalar çoxalır. Hamısı bir-birinə zəncirvari bağlıdır. Qəzalar çoxalanda da iqtisadiyyata ziyan dəyir. Əlbəttə ki. Və ən çox əziyyət çəkən də burdan sığorta şirkətləri olur. Bunu da qeyd eləyək. Amma sizə bir şey deyim. Əgər fasilə getmirsinizsə. Yox. Hələ var. Deməli, bu ilin ilk bir neçə ayının hesabatına görə sığorta şirkətləri heç də ziyana işləmiblər. Onu da deyim sizə. Sığorta şirkətləri ötən illə müqayisədə daha çox qazanc əldə ediblər. Amma təxminən eyni səviyyədə pul ödəyiblər. Aha. Yəni başa-baş çıxıblar da. O da var. Yox, başa-baş çıxmayıblar. Yaxşı qazanıblar. Xeyir də götürüblər. Bəli. Təki xeyir götürsünlər, vətəndaşları incitməsinlər qəza baş verəndə. İncidirlər. Mənə də çox şəxsən şikayətlər gəlir, bəli. Yazırlar ki, sığorta şirkətləri sürücüləri çox incidirlər. Deməli, qəza olur, icbari sığortadır. Hətta kaskoda belə incidirlər, təsəvvür edin. Kasko sığortası olan maşının qəza olub, sığorta şirkəti deməli deyir ki, imtina verir. Müstəqil, hə, deyir ki, bu 1000 manata həll olanda, halbuki onun orada 3000 xərci var. Hə, müstəqil ekspert dəvət eləyir, sığorta şirkəti deyir. Müstəqil ekspert gəlir, qiymətləndirir. Deyir ki, bu maşının təmiri 3000 manata başa gəlir. Sığorta şirkəti isə öz başına 3000 manatı yox, yenə də yazır 1000 manat və onu vətəndaşa təqdim edir. Vətəndaş deyir ki, axı sığorta eksperti 3000 deyib. Deyib ki, bilirsən nə var? Get kimə istəyirsən şikayət elə. Aa, belə hallar. Bəli, sığorta şirkətləri belə deyir bir başa. Amma kasko sığortada əslində belə hallar olmamalıdır. Olur da, yəni olur. Deyir ki, get kimə istəyirsən şikayət elə. O vətəndaş da gedib kimə şikayət edə bilər? Mərkəzi banka şikayət edə bilər, İcbari sığorta bürosuna şikayət edə bilər. Eləsin yəni, nəticəsiz qalır. Yenə də o sığorta şirkəti öz bildiyini eləyir. Eləniz müəllim, sığorta şirkətləri ilə bağlı məsələni müzakirə etsək, buna ikinci verilişə də qalmalıyıq biz, amma əsas odur ki, biz qayıdaq İctimai nəqliyyatla bağlı olan məsələyə. Mən düşünürəm ki, əgər təbii ki xatırlayırsınız, mənim yadımdadırsa siz də bunu xatırlayırsınız. 90-cı illərin sonu, 2000-lərin əvvəllərində Bakıda xarakterik idi mikroavtobuslar.
Yəni həmin avtobusları tez-tez görürdü. Marşrut taksilər, bəli, bəli. Qazellər gəlirdi, sonra Mercedeslər gəldi, 80-ci illər. Onlar artıq şey idi. 80-ci illərin Mercedesləri gəldi, ondan sonra. Onlar artıq ictimai nəqliyyatın avtobusları. Bəli, bəli, bəli. Həmin bu tipli avtobusların paytaxtımızda yenidən olması və yaxud da bunun üçün bir hər hansısa bir zərurət varmı? Yəni bu yol bizi ora aparır, yoxsa yox? Mən sizə deyim ki, bugün biz müşahidə edirik ki, misal üçün 20 yanvar ərazisindən Bakı ətrafı ərazilərə, Sumqayıt olsun, Xırdalan olsun, digər qəsəbələr olsun ki, deməli 20 yanvardan o həmin avtobuslar, kiçik avtobuslar, taksilər vətəndaşları aparırlar yol istiqamətindən 1 manat, nə bilim, 50 qəpik pul da alırlar onlardan. Bəli, bəli. Yəni bu qeyri-legal, qeyri-legal marşrut taksidir. Və heç də təhlükəsiz də deyil ha. Kifayət qədər təhlükəsi də var. Ola bilər, təbii. O bir şey demir. Çünki texniki sazlıq məsələsi var da. Siz bu günlər ictimai nəqliyyatda legal işləyənlər də texniki vəziyyəti saz deyil. Yəni bu günlər özəl daşıyıcıların işlədiyi avtobuslar ki var, ağ köhnə avtobuslar. Aha, bəli, bəli, Deva markalı. Legal işləyirlər də, amma onlar da təhlükəlidir də. Əlbəttə təhlükəlidir. Onlar, razıyam. Onlar daha çox təhlükəlidir, çünki adı legaldır, amma özü qeyri-legaldır əslində. De yuri legaldır bu. Şəhərdə sərnişin daşıyan avtobuslardır. Amma belə baxanda de facto qeyri-legal sayıla bilər. Niyə görə? Standartlara cavab vermir. Standarta cavab vermir. Sürücüsünün təcrübəsi yoxdur. İsitmə sistemi yoxdur. Soyutma sistemi yoxdur. Əyləc sistemi işləmir və s. və s. və s. O bir qaydaq deməli siz deyən məsələyə ki, qeyri-qanuni fəaliyyətlə məşğul olan, sərnişin daşıma ilə məşğul olanlar. Bəli, bunlar var. Bunlara tələb var. Heç kim işə gedən, işdən çıxıb evinə getmək üçün küçədə gecələmək istəmir. Hamı sağ salamat evinə qayıtmaq istəyir ki, səhər işə gəlsin. Bunlara tələb var. Deməli, nə etmək lazım? Həmin o mikroavtobuslar mı deyirik, bir manatlıq taksi mi deyirik, bir manatlıq marşrut taksi deyirik? Onların hamısı legallaşdırılmalıdır. Cəlb edilməlidir həmin şəxslər. Deməli ki, əzizim, işləyib pul qazanmırsan, gətir vergivi ödə, qeydiyyatdan keç, avtomobil sazlığını yoxlayaq. İşdə də adam balası kimi. Əlbəttə ki, yəni məhdudiyyət qoymuruq. Ya da ki, bunu elə bilmiriksə, demirsiniz ki, avtobusumuz çoxdur bizim, taksilər qoymur işləməyə. Buraxın xəttə. Hanı avtobuslarımız? Gətirin qarajlardan, qoyun 20 yanvar dairəsində cəmaatı daşısınlar, Sumqayıta. Yaxşı məsələdir, amma mən bildiyimə görə Bakı Nəqliyyat Agentliyinin, belə deyək də, o vətəndaşlara xidmət elədiyi bir vaxtdadır nağarası. 300 avtobus elə olduğu kimi də qaldı, təxminən, yəni mənim bildiyim məlumat budur. 300 təxminən avtobus ehtiyat hissəsi kimi digər avtobuslara donor kimi istifadə olundu. O məlumat məndə yox, bizim hörmətli nəqliyyat ekspertimiz Elməddin Muradlı bu məlumatı açıqlamışdı bir zaman. Yəni o daha çox məlumatlıdır bununla bağlı. Bəli, bəli. Yəni, qaraj məsələsini təhlili araşdırmasını o eləmişdi. Məndə o məlumat yoxdur ki, bilmirəm ki, nə qədər avtobus olubmu, olmayıbmı. Bəli, mən sadəcə araşdırmamla deyə bilərəm ki, marşruta avtobuslar buraxılmır. Çatışmır. Amma onu da demək lazımdır ki, əslində olmalı idi. Çünki bunun üçün hər cür şərait də yaradılmışdı. Elnəz müəllim. Buyurun. Son 5 dəqiqəmizdə, 4 dəqiqəmizdə hətta istəyirəm qayıdaq paytaxtın parklama probleminə. Misal üçün, qış parkının aşağısında yenə yeraltı parklama yeri var. Amma qış parkının ətrafına baxaq, küçənin sağına və soluna avtomobillər qanunsuz olaraq avtomobilləri park eləyirlər, sürücülər və avtomobil tərk eləyib çıxıb gedirlər. Nə var, nə var, orada ödəniş etməsinlər deyə. Amma parklamaya görə gələcək cəriməni ödəmək, yəni bunlar üçün problem deyil. Bir manatı ödüyün də. Okey, mən sizə bir sual verim. Siz qış parkının altındakı parklanmaya gedib maşını saxlamısınız? Bəli, saxlamışam. Mən ora girib çıxana qədər yarım saat vaxt itirmişəm. Niyə? Yəni o belə bir problem deyil axı. Labirint. Yazılıbdır orada, İldəniz bəy, giriş, çıxış. Giriş, çıxış harda yazılıb? Ödəməni belə tapmaq olmur, Niyə tapmaq olmur? Olmur, yer vardı orada. Olmur, əzizim. Çox bərbad. Yox, İldəniz bəy, mən sizlə razı deyiləm bu məsələdə. Gəlin bir eksperiment aparaq. Gedək bir gün. Yeraltı həmin o, deməli, hökumət evinin altındakına və qış parkına gedək baxaq. Əsasən qış parkına. Gedək görə rahatlıqla biz girib oradan rahatlıqla çıxa bilirik. Ödəməni tapa bilirik. Normalda risk daşıyan yerdə avtomobili saxlamaqdansa o labirintdə biraz fırlanaram da. Mən onu demirəm, mən risk yaradan sürücülərin tərəfdarı deyiləm. Mən onu deyirəm ki, yeraltı duracaqlar, parklama yerləri özləri bərbaddır.
Ola bilər, hər hansısa bir məqamda orada təmir işlər aparılmalıdır, hər hansısa işlər görülür. Təmir işi yox, girib çıxmaq mümkün. Amma girib çıxmaq məsələsi nə eləz mənim, çox-çox üzr istəyirəm, mən sizdən razı deyiləm. Sizin üçün, gələn veriliş üçün, ora gedəcəm. Çəkiliş deyiləcəm və göstərəcəm ki, baxın, nə dərəcədə ora girib çıxmaq çətindir və hətta ödəmə terminalını axtarıb tapmaq nə qədər çətindir. Mütəmadi olaraq siz oradan istifadə eləsəz, artıq ödəmə terminalının harada olduğunu biləcəksiniz. Mütəmadi olaraq istifadə eləmirəm də, mən bir dəfə gedirəm oradan. Məsələn, bir dəfə gəlmişəm və görmüşəm ki, bura girib çıxmaq mümkün deyil. Eləz mənim, onda bir dəfə oraya mütləq şəkildə gedək və ödəmə terminalının da harada olduğunu ikimiz bir yerdə aşkar eləyək, çəkiliş eləyib paylaşarıq bizim izləyicilərimiz üçün də. Paklama məsələsində gəldikdə isə deyə bilərəm ki, nəhayət ki, dövlət qərar qəbul eləyib, elə bizim gözlədiyimiz qərardır, doğru qərardır, vətəndaş yönümlü qərardır, sosial yönümlü qərardır, baha deyil qiymətlər, münasibdir, mərkəzdə 1 saati 1 manat normal, hətta əladır, mərkəzdən uzaqlaşdıqsa qiymət enir, şəhər ətrafında isə ümumiyyətlə pulsuzdur. Əla. Çox gözəl qərar. Əla. İldən zəmin, dəvətimizi qəbul etdiyiniz üçün təşəkkür edirəm sizə, minnətdaram dəyərli fikirləriniz üçün.